Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Milli Şuranın sədri Cəmil Həsənlidir. Cəmil bəy, xoş gəlmişsiniz. Xoş gördük. Cəmil bəy, ölkədə gedən siyasi proseslər haqqında nə deyə bilərsiniz? Hansısa bir müsbət dəyişikliklər varmı və ya gözlənilirmi? Beynəlxalq münasibətləri nəzərdə tuturam. Doğrusu, bu hakimiyyət qaldıqca Azərbaycanda hər hansı bir müsbət dəyişikliyin olması inandırıcı deyil. Çünki bir islahat aparmaqdan ötürü, müsbətə doğru nə isə dəyişməkdən ötürü hakimiyyət nə isə etməlidir. Bu hakimiyyət bir şeylər etməkdən qorxur. Məsələn, gördünüz, iqtisadi azadlıqların səviyyəsinə görə bizim ölkə sonuncu yeri tutdu. Hətta Ermənistandan dəfələrlə geridə qalmağı müəyyən olundu. 25 ildən artıqdır ölkənin torpaqları işğal altındadır və tez-tez bəyan olunur ki, biz 5 milyard filan ölkə ilə silah alırıq, nə bilim, 1-5 milyard digər bir ölkə ilə silah alınırıq. Azərbaycan ordusu regionun və yaxud hətta indi iddia olunur ki, dünyanın güclü, 50 güclü ordusundan biridir. Ordunun gücü müəyyən edən amil nədir? Ərazisi işğal olunan bir ölkə üçün ordunun gücü işğal altında olan ərazilərin azad olunması ilə müəyyən edilir. Və nə qədər ki, bu yoxdur, qalan məsələlər hamısı boş-boş söhbətlərdir. Büdcə böyükdür, bəli, böyükdür. Amma nə məlum oldu? Məlum oldu ki, London offshore-larına Azərbaycan Respublikası Müdafiə Nazirliyi milyon dollarla ölçülən vəsaitlər göndəribdir. Müdafiə sənayesi göndərilibdir. Bu nazirlik ona görə yaranmışdı ki, Azərbaycan ordusunun etibarlı silah sursatla təmin etsin və buna böyük həcmdə maliyyə vəsaitləri, büdcə vəsaitləri ayrılır. Son anda məlum oldu ki, yalnız biz hələ yalnız 12-14-cü illərdə bu nazirliklərlə bağlı nə baş verdiyin bilirik və tez-tez bilirsiniz. Ayrı-ayrı şəxslərə qarşı belə ifadələrdən istifadə olunur. Filan kəs vətənə xəyanət deməli addım atıbdır, ya hansısa suçu işlədibdir. Ərazisi işğal olunan bir ölkədə ən böyük vətənə xəyanət hadisəsi o ərazisi işğal olunan ölkənin Müdafiə Nazirliyinin, Müdafiə Sənayesi Nazirliyinin, Fövqəladə Hallar Nazirliyinin, Keçmiş Milli Təhlükəsizlik Nazirliyinin, büdcə vəsaitlərin xaricdəki, konkret Londondakı offshore şirkətlərə göndərilməsidir. Vətənə xəyanət Rusiya ilə silah müamiləsindən atqat almaqdır. Yəni, atqat almaq nə deməkdir? O deməkdir ki, ya qiyməti şişirtmisən, ya etibarsız silah almışsan, ya köhnəlmiş silah almışsan, Müdafiə Nazirliyinin xarici offshore hesablara vəsait keçirilməsi nə deməkdir? Bu əskərin gündəlik həyatından kəsilən, oğurlanan vəsaitdir, geyimindən, yeməyindən, müdafiə ehtiyaclarından, ölkənin müdafiə ehtiyaclarından oğurlanan vəsaitdir. 20% torpaq torpağı işğal altında bir olan ölkənin müdafiə strukturları gizli offshore hesablara natəmiz yollarla vəsaitlər göndərirlərsə, həmin hakimiyyətin görəvdə qalmağa mənəvi haqqı yoxdur. Və ona görə də bu hakimiyyətdən müsbət bir şey gözləmək, islahat gözləmək, nə bilim, torpaqların azad olunmasını gözləmək tamamilə boş xülyadan başqa bir şeydir. Və bir də nə siyasi dəyişikliyi baş verəcək? Adam özü üçün əlverişli vaxtda bu ilin, bax, hal-hazırda keçiriləcək seçkini 9 ötən 5 il bundan qabaq 9 oktyabrda seçki keçirilibdir. Keçiriləcək seçkini özü üçün daha əlverişli vaxtda 6 ay qabağa çəkib və bütün seçkidə iştirak edən bütün Avropa strukturları, onların içərisindən yalnız birinin rəsmi mandatı var. ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosu seçki müşahidəsinə rəsmi mandatı olan təşkilatdır.
Nə qoydu ortaya? Prezident seçkiləri Azərbaycan xalqının iradəsini ifadə etmir. Xalqın iradəsini ifadə etməyən bir hakimiyyətdən islahat gözləmək, dəyişiklik gözləmək, nə bilim, ayrı bir şeylər gözləmək mənasızdır. Öyün haradasa oxudum, siqaret icazə verilməyən yerdə siqaret çəkməyə görə 1200 manat cərimə müəyyən edilib. Bu fakt nə qədər doğrudur, mən deyə bilmərəm. Amma o bir cərmələrdə insanların aldığı əmək haqları ilə tamamilə tərs bir tənasibdir. Əvvəl vətəndaşa bir şey vermək lazımdır. Sonra müxtəlif vasitələrlə bu hakimiyyət onu o verdiyin vətəndaşın əlindən almağın tələsin qurmalıdır. Faktiki olaraq bu cərmələrlə, rüsumlarla hakimiyyət vətəndaşa vermədiyi vəsaiti onun cibindən çıxartmağa çalışır. Yəni adam nə qədər olsun 200 manat, 250 manat, 300 manat arasında adam deyək ki, əmək haqqı yaxud da ki, pensiya alır. Məsələn, orta əmək haqqı çıxardırlar təxminən 500 manata yaxın. Amma işləyən əhalinin 75%-i 200 manat ətrafında əmək haqqı alır. Sən buna 200 manat əmək haqqı verirsən, ehtiyatsızlıqdan bir siqaret çəkməyə görə 1200 manat bundan cərimə tələb eləyirsən. Heç bir ölkədə cərimələrin, rüsumların həcmi əmək haqqı və pensiyaların həcmindən artıq ola bilməz. Hətta əmək haqqının yaşayış minimumunu müəyyən edən hissəsindən artıq ola bilməz. Yəni insan nə iləsə yaşamalıdır. Sən bunu da biri avtomobili, nə bilim, tərs park eləyibdir. Bundan gətirirsən, bu qədər zad alırsan şəhərdə. Deməli, başdan başa şəhər və mərkəzi yollar hamısı kameralaşdırdı. Faktiki olaraq şəhərdə hər 250-300 metrdən bir müxtəlif təyinatlı kameralar var. Yəni, çox profilli kameralar var. Biri qarşıdan gələn çəkir, biri dairəvi çəkir, o birisi arxa tərəfdən çəkir. Düzdür, bu yalnız yol hərəkətinin təhlükəsizliyi ilə bağlı deyil. Bu, sadəcə olaraq vətəndaşları izləməklə bağlıdır. Yəni, bu boyda sən nəzarət zadı qoymuşsan, o kameralara xərclənən vəsaiti bir istehsal sahəsinə qoymaq lazım idi, insanlar üçün iş yeri yaratmaq lazım idi. Ona görə də bu hökumətin, bu hakimiyyətin çıxış nöqtəsi vətəndaşa nə qədər mümkündür nəzarət etmək, onu kontrol altında saxlamaq və deməli, qapalı bir cəmiyyət yaratmaq. Paşinyan istifaya gedəcəyini söylədi. Sizcə onun istifaya getməsinin arxasında Rusiya dayanır, yoxsa qərb? Bilirsiniz, Paşinyanın elə də möhkəm deyil Paşinyanın vəziyyəti Ermənistanda. Və mən bir neçə müddət bundan qabaq hətta Turan İnformasiya Agentliyi üçün yazdığım bir təhlil yazısında da bunu demişdim və bu bir inqilabı dalğada gəlib. İndi inqilab abu havası müəyyən qədər enibdir aşağı və Paşinyan faktiki olaraq Ermənistanda orta biznes təbəqəsinin böyük əksəriyyətini təşkil edən Qarabağ erməni qruplaşmaları ilə və yaxud onların nəzarətində olan dairələrlə üz-üzə qalıb. Çünki bir işçilər var, bir işverənlər var. İş elə gətirib ki, bu günləri o işverənlərin böyük əksəriyyəti Kaçaryan və deməli Sarkisyan dövründə daha çox Qarabağ ermənilərindən ibarət idi. Bunların əlində biznes strukturları var, böyük maliyyə imkanları var və hakimiyyətə təsir etmək imkanları böyükdür və eyni zamanda Rusiya faktoru var. Əlbəttə, mən deyə bilmərəm ki,
Qərbin hansısa bir münasibəti Paşinyanı narazı salıbdır. Əksinə, bu müddət ərzində, bu qısa müddət ərzində Paşinyan Qərb tərəfindən himayə olunubdur. Kifayət qədər mənəvi dəstək alıbdır, siyasi dəstək alıbdır. Rusiya tərəfindən təzyiq var və Rusiya bu təzyiqlərin bir hissəsini Azərbaycanın əli ilə etmək istəyir və eyni zamanda ölkənin içərisində destabilizasiya yaratmaq istəyir. Nəzərə almaq lazımdır ki, Ermənistanda Rusiyanın hərbi bazaları var və bu ölkəyə təsir üçün böyük gücə malikdir. Və mən ilk gündən demişəm ki, Paşinyan Qarabağ məsələsinə görə Rusiyanın əsirinə çevrilməməlidir. Onun çıxış yolu. Əgər Paşinyan demokratiya iddialıdırsa, demokratiya ilə işğalçılıq bir yerə sığan faktor deyil. Ona görə də o ilk addım kimi qeyd şərtsiz iki mühüm addımı atmalı idi. Bunun biri Dağlıq Qarabağın deməli ətrafında işğal olunmuş Azərbaycan rayonlarının qaytarılması, ikincisi isə əsirlərin və girovların qaytarılması. Yəni bu Paşinyanın xoş məramlı olduğunu ifadə edə bilərdi. Bilirsiniz, indi o biraz oğlun cəbhə xəttinə göndərməklə güya deyir ki, bu sülh məramlı addımdır. Ola bilər, o onun üçün sülh məramlı addımdır, amma sadə erməniyə təsir vasitəsi kimi. Bu o deməkdir ki, görürsünüz, prezident öz oğlunu ön cəbhəyə göndərir və bu bir nümunə olmalıdır, digərləri də bu addımı atmalıdır. Ona görə də şübhəsiz ki, Paşinyanın vəziyyəti o qədər də möhkəm deyil. Ermənistanda növbəti böhran ola bilər, amma Ermənistanı əvvəlki vəziyyətinə qaytarmaq mümkün deyil. Rusiya Azərbaycanı kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzv etmək istəyir. Necə düşünürsünüz? Azərbaycan ora üzv olsa nə olacaq? Bizə ya üzv olmasa nə olacaq? Bilirsiniz, heç kəsi heç nəyə məcbur edə bilməz. Deməli, Azərbaycan rəhbərliyinin öz içərisində bu hiss var ki, bunu Rusiyanın adı ilə spekulyasiya edir. Yəni, kim idi bu sözləri deyənlər? Yəni, Azərbaycan bu kollektiv təhlükəsizlik şurasına üzv olmalıdır. Hamısı bilavasitə yeni Azərbaycan partiyasından deputat seçilmiş adamlar idilər. Yəni, hakimiyyətin yuxarı dairələrinin razılığı olmasaydı, onlar tərəfindən hansısa bir fikir, meyil irəli sürülməsəydi, o deputatlar heç bir halda öz fikirləri kimi bunu deyə bilməzdilər. Ona görə də bu bilavasitə hakimiyyətin öz fikridir, oyunudur və hətta heç bunun arxasında mən düşünmürəm ki, kollektiv təhlükəsizlik şurasına üzv olmaq məsələsi dayanır. Bunun arxasında qərbə təzyiq dayanır. Yəni, Azərbaycan zaman-zaman qərbin siyasi dairələrinə çatdırmaq istəyir ki, demokratiya, insan haqları məsələsində bizi çox sıxmayın. Bizim sizdən başqa da gedəcək yerimiz var. Ona görə də mən belə fikirdəyəm ki, bu yalnız Azərbaycan hakimiyyəti tərəfindən qərbi təhdid etmək üçün irəli sürülən bir oyundur. Hal-hazırda Azərbaycanın kollektiv təhlükəsizlik təşkilatına getməsi sadəcə olaraq mümkün deyil. Çünki Ermənistanın veto hüququ var və onlar bu veto hüququndan istifadə edə bilər. Kollektiv təhlükəsizlik təşkilatının hərbi qüvvələrinin baş komandanı ermənidir, hal-hazırda erməni generaldır. Və bu o deməkdir ki, Azərbaycan öz hərbi qüvvələrin bu erməni komandanının nəzarətinə verməlidir. Ona görə bunlar ağlabatan deyil. Burada Azərbaycan hakimiyyətinin öz hesablamaları var. Biraz da Rusiya tərəfinə bir jest adı var. Onsuz da Azərbaycan Rusiyadan bir son illərdə 5 milyard dollarlıq silah alıb, silahla bərabər atkat da alıb.
bu beynəlxalq səviyyədə bu təsdiq olundu və bu silah müamiləsi, silah müamiləsi hal-hazırda münasibətləri yaxşılaşdırmaq üçün bir xərac xarakteri daşıyır. Yəni dünyada indi ən böyük ticarət silah üzərində qurulubdur. Ona görə də böyük dövlətlər arasında burada bir rəqabət var və Azərbaycan da öz seçimini edib Rusiyadan böyük həcmdə silah alır. Bu Rusiya üçün də, Azərbaycan üçün də sərfəlidir. Çünki hər ikisi korrupsiyalaşmış rejimdir. O köhnə silahını sata bilir. Köhnə silahı baha qiymətə sənədləşdirib, kifayət qədər oradan əlavə pullar götürə bilir və götürdüyü pulların bir hissəsini də Azərbaycan korrupsiyonerinə qaytarır. Baş nazirin birinci müavininin diş düzəltmə əməliyyatı ilə bağlı yəqin ki, tanışsınız da, dünyanın ən bahalı dişi silah ticarətindən gələn o atqatla düzəldilirdi. Ona görə də mən düşünmürəm bu realdır. Biraz daxili məsələlərdən danışaq. Bir neçə müddətdir Facebook üzərindən Qurban Məmmədovun hədəfə aldığı liderlərdən, müxalifət liderlərindən biri də sizsiniz. Necə düşünürsünüz? Qurban Məmmədov nə istəyir? Qurban Məmmədov nə istəyir? Valla bunu Qurban Məmmədovun özündən soruşmaq lazımdır, nə istəyir? Mən deyə bilmərəm, o nə istəyir. Ancaq mən onu deyə bilərəm ki, Qurban Məmmədov özünü kifayət qədər tərbiyəsiz aparır. Qurban Məmmədov Azərbaycan cəmiyyətinə yanlış məlumat verir. Bax, sadə bir sual var da. Azərbaycanın içində müxalifətə qarşı mübarizə aparmaq üçün kimə mane olurlar? Əgər məqsəd müxalifətə qarşı mübarizə aparmaq isə bundan ötürü xaricə getməyə ehtiyac yox idi. Bunu elə Azərbaycanın içərisində oturub etmək lazım idi. Kifayət qədər də yaxşı şərait yaradacaqdılar. Aparatura verəcəkdilər. Təhlükəsizlik xidmətinin materiallarından istifadə edəcəkdi. Müxalifətə qarşı istənilən spekulyasiyalara gedəcəkdi. Və bundan ötürü Londona getməyə ehtiyac yox idi. Və bu İndi fakt o qədər ortadadır ki, yəqin ki, siz onun səs yazısını dinləmişsiniz. Məsələn, adam böyük televiziya açmaqdan bəhs edir, bunun böyük gəlir gətirməsindən bəhs edir. Böyük televiziyanı hansı pulla açmaq olar? Böyük televiziyanı ya gərək hansısa formada, deməli, gizli şəkildə ötürülən pullarla açasan, oliqarxlar tərəfindən, müəyyən klan, yerli, regional klan tərəfindən verilən vəsaitlərlə açasan, faktiki olaraq ilkin maliyyə kapitalı qoymadan böyük televiziya açmağın imkanları yoxdur. Amma bu, bilirsən, biraz da bədbəxtçilikdir. Bədbəxtçilik hissəsi də ondan ibarətdir ki, adamın öz səviyyəsi haqqında təsəvvürləri yoxdur. Gündə televiziya ekranın belə o stəkanda fırtına kimi bir şey yaradır ki, minaları partladacağım, amma partladığı minaları da hələ ki özü düşür. Yəni ayrı bir düşən adam yoxdur və ən pisi odur ki, Qurban Məmmədov bütün etdiklərin indiyə qədər müxalifət adı ilə edibdir. O auditoriyanı müxalifət adı ilə toplayıbdır və son anda da məlum oldu ki, bunun müxalifətçiliyi nədən ibarət imiş və region, yerliçilik, ondan sonra klan maraqlarına öz fəaliyyətini tabi etmiş bir adamdır. Bax, bu adam gizlətmir ki, Dövlət Təhlükəsizlik Xidməti rəisi ilə görüşüb. Özü deyib də görüşüb, elə deyib. Mart ayının 31-də görüşüb, aprelin 2-sində ölkəni tərk edib. Əgər bu görüşü deyirsənsə və onu da izah edir ki, mən müxtəlif təkliflərimi verdim, axı görüş bir tərəfli ola bilməz. Yaxşı, qəbul eləyək ki, sən təkliflərimi verdin və bu mədət müəllim sənə nə dedi?
onun təklifləri nədən ibarət oldu? Yəni cəmiyyəti bu qədər avam yerinə qoymaq olmaz. Təhlükəsizlik xidməti, keçmiş Milli Təhlükəsizlik Nazirliyinin funksiyasını yerinə yetirən bir orqandır. Və onun rəhbəri ilə görüşüb, 2 gün sonra təcili şəkildə Londona hicrət etmək və hicrət edəndən sonra da çox qısa müddətdə televiziya, nə bilim, bloger fəaliyyətinə başlamaq, aşağı yuxarı bəlkə günün 24 saatının böyük bir hissəsin kamera qabağında oturub müxalifət haqqında olmayan şeyləri cəmiyyətə və yaxud efir məkanına paylamaq və müxtəlif üsullarla verdiyi proqramların arxasında nəticə etibarilə hədəf kimi müxalifət götürülür. Ona görə də aydın oldu ki, bu deməli xüsusi missiya ilə gedib və hakimiyyətin və yaxud da ki, hakimiyyətdəki hansısa qruplaşmanın özünün dediyinə görə yerliçilik zəminində klan deməli maraqlarının müdafiəsinə çevrilibdir. Məsələn, mən indi onun dediyi ifadələri təkrar eləyə bilmərəm. Tutalım deyək, deyir ki, Naxçıvanlılar hər necə olsa, lap oğru da olsa, ardıcən biraz nalayiq ifadələr də işlədir. Mən onların maraqlarını güdməliyəm. 21-ci əsrdə adamın belə fikirlə, belə məramla yaşaması, düşünməsi bu mağara təfəkkürüdür. Və bu mağara təfəkkürü ilə istəyir ki, bu antimilli, repressiv və deməli antidemokratik rejimin qabağında min bir əziyyətlə dayanan insanları hədəfə götürsün və bu məsələdə hakimiyyətin işinə yarasın. Qurban Məmmədov məlum oldu ki, məsələn, həbsdən öhdəli ilə çıxıb və bu öhdəlik də bir yaxşı termin tapıblar mənəvi cəhətdən deyək, hakimiyyətə xidmət edənlər özlərini sığortalamaq üçün dövlətçilik məsələsində hakimiyyətlə əməkdaşlıq etmək, öhdəliyin mahiyyəti də bundan ibarətdir. Və o təcili şəkildə getməyin əsas məqsəd və məramı həmin dövrdə xaricdə Azərbaycan hakimiyyəti üçün arzuolunmaz vəziyyət yaranmışdı. Blogerlər çox güclənmişdi, diktatoru tanıdaq kampaniyası gedirdi, hakim ailəyə qarşı kifayət qədər geniş dairəni əhatə edən deməli informasiya təbliğatı gedirdi. İlk növbədə bunu zərərsizləşdirməkdən ötürü. İkinci deməli o zərərsizləşdirdiyi hissənin hədəfin hakimiyyətdən müxalifətə transfer etməkdən ötürü və Azərbaycanla bağlı böyük geniş deməli informasiya məkanına malik olan Turan TV-nin auditoriyasına şərik olmaqdan ötürü. Və o əsas məqsəd və məram bundan ibarət idi və bu da qısa bir müddətdə ifşa olundu. Bu o özünü ifşa elədi. Bu məsələn 6-7 aydır bizim əleyhimizə danışırdı. Olmazın hədiyanları deyirdi, yalanlar danışırdı, təhdidlər edirdi. Və biz buna əhəmiyyət vermirdik. Sadəcə olaraq Gültəkin xanım siyasətçidir və ona qarşı çox hüdudsuz haqsızlığa yol verdiyi üçün biz bu məsələyə müdaxilə etdik və ona yerin göstərməyə çalışdıq. Ona görə də bilirsiniz, İndi informasiya vasitələri, innovasiya texnologiyaları, xəbərin yayılma sürəti və xəbərin əldə edilmə imkanları o qədər genişlənib ki, indi hər hansı formada hakimiyyətlə əməkdaşlığı gizlətmək mümkün deyil. Necə ki, Qurban Məmmədov bunu gizlədə bilmədi. Məsələn, burada olanda o milli şuriyə mənim təklifimlə gətirilmişdi.
Və Nardaran hadisələri baş verir. Bundan az sonra gəlir Milli Şuranın Koordinasiya Mərkəzinin toplantısına. Hakimiyyətin həmin devirdə daha çox gülənçilərin, deməli, informasiya bloku olan Xəzər televiziyası və ATV gecə-gündüz Nardaran hadisələrindən informasiyalar verir və bu hadisələrin Əli Kərimli və mənim tərəfimdən təşkil olunduğun efirə üfürür və güya Milli Şura, Xalq Cəbhəsi radikal şiyə islamçıları ilə birləşib ölkənin konstitusiyon quruluşun devirmək kimi bir məsələni həyata keçirtmək istəyib. Və Qurban Məmmədov da gəlir növbəti iclasların birində, deyir ki, bizim xalqımız müsəlman xalqıdır, bizim üçün ən ideal quruluş şəriət devlətidir, biz gərək şəriət devləti yaratmaq özümüz üçün başlıca hədəfə çevirilək və bu halda insanlar da bizim ətrafımızda daha geniş, deməli, müsət alacaq. Və siz də həmişə iştirak etmişsiniz, bilirsiniz ki, Milli Şuranın mitinglərində Azərbaycan bayrağından başqa yeganə olaraq Avropa Birliyinin bayrağı qaldırılır. Yəni, bu sadəcə olaraq bayraq məsələsi deyil. Bu, bizim dəyərlərə münasibət məsələmizdir və elə həmin toplantıda Gültəkin xanımla onun arasında ciddi münaqişə yarandı və Gültəkin xanım kəskin şəkildə buna etiraz elədi ki, biz bura şəriət devləti yaratmağa toplaşmamışıq və hətta o Gültəkin xanımı biraz təhdid elədi ki, əgər siz dinsizsizsə və yaxud da ki, Allaha inanmırsa, bu o demək deyil ki, bütün Azərbaycan xalqı belədir. Burada nə üçün söhbət dindar yaxud dinsiz olmaqdan, Allaha inanıb yaxud inanmamaqdan getməlidir. Söhbət dəyərlərdən gedir. Və mən hesab eləyirəm ki, mən sonra xeyli təhlil etdim, hesab eləyirəm ki, onun bu yanaşması da həmin o öhdəliklə çıxmağın təzahür formalarından biriydi. Axı, bilirsiniz ki, bizi bütün formalarda gətirirdilər, nə bilim, mitinglərimizdə IŞİD-in bayrağını qaldırırdılar, ya oraya bir bəlli bir sayda nəzarətdə olan İslamçı toplayıb İslam bayraqları qaldırmaq, təkbir demək və bunu çəkib Avropada yaymaq bu hökumətin planlarıdır, istəyirdilər ki, dünyaya inandırsınlar ki, Milli Şura güya dini radikallarla birləşib. Yəni, bir hökumətin belə planlarının olduğun biz bilirdik. Amma təəccüblüsü odur ki, Qurban Məmmədov bizdən şəriət devləti yaratmağı tələb edirdi. Amma mühacirət məsələsi meydana çıxanda Mədiniyə yox, Londona mühacirət etdi. Yaxşı, sən şəriət devləti istəyirdin, Quma gedərdin, nə bilim, Mədiniyə gedərdin, bir başqa bir yerə gedərdin. Niyə Londona gedirsən? Yəni, bir xristiyan məmləkətinə gedirsən. Şəriət devləti yaratmaq ara, xristiyan məmləkəti ara. Ona görə bu məsələlərdə hesab eləyirəm ki, hələ bəzi açılmayan məsələlər var və əminliklə deyirəm ki, onlar da açılacaq. Cənab bəy, təşəkkür edirik. Vaxt ayırıb suallarınıza cavab verirsiniz. Lütfən buyurun. Çox sağ olun. Sağ olun. Bugünlük bu qədər, əziz tamaşaçılar. Xatırladım ki, bugünkü qonağımız Milli Şuranın sədri Cəmil Həsənli idi. Sağ olun, salamat qalın.